Salam, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 45-ə baxırıq. Səhifə 45-də özünü qiymətləndirmə yazılıb. Deməli, biz keçdiyimiz mövzulara uyğun olan tapşırıqları burada görə bilərik. Yəni, mövzu üzrə tapşırıq yox ha, mövzular üzrə tapşırıq. Yəni, burada təkrar tapşırıqlar görəcəyik. Yəni, əziz şagirdlər, siz əvvəlki mövzuları mütləq işləməlisiniz, öyrənməlisiniz. Daha sonra bu səhifədəki tapşırıqlara bir-bir baxmalısınız. Yaxşımı? Birinci tapşırıqdan başlayaq. Nə yazılıb? 47 vur 25 çıx, 25 vur 43 ifadəsinin qiyməti hansı ədədə bərabərdir? Yəni, biz bu ifadənin qiymətinin nə olduğunu tapmalıyıq. Təbii ki, 47-ni 25-ə vurarsınız, yazarsınız burada. Çıx, 25-i 43-ə vurarsınız, yazarsınız burada. Böyük ədəddən kiçik ədədə çıxıb cavabı taparsınız. Bu bilinən qaydadır. Amma bunun daha rahat qaydası var. Nədir? Uşaqlar, hər iki vurma əməlinə baxdıqda, yəni bu ifadədəki hər iki vurma əməlinə baxdıqda 47 vur 25, 25 vur 43 görürük və buradan başa düşürük ki, hər ikisində nə var? 25 var. Yəni hər ikisində olan eyni bir ədəd var və buna deyirlər ortaq vuruq. Ortaq vuruğu biz mötərizənin xaricində yazsaq və mötərizənin içində də digər ədədləri, digər vuruqları yazıb aralarına çıxma işarəsini əlavə etsək, baxın bu işarəni əlavə etsək, bu misalı almış olarıq və onun sadələşdirilmiş formasını almış olarıq. İndi bu misala baxanda mən görürəm ki, burada vurmanın paylama xəstəsindən istifadə ediblər. 25-i vurublar 47-yə, yazıblar burada, çıx. 25-i təzdən vurublar 43-ə, yazıblar burada. Başa düşdük, vurmanın paylama xəstəsindən istifadə edib bu formada açıblar. Biz də sadələşdirdik, belə yazdıq. İndi isə bunu hesablayaq. 25 mötərizənin xaricindədir. Olduğu kimi qalacaq. Mötərizənin içindəki əməl ediləcək, həll ediləcək. 47-dən 45 çıxılacaq. Daha doğrusu 43 çıxılacaq. Eləyəcək neçə? 4. Yazıram 25 vur 4. Bərabərdir. 25 olduğu kimi saxladım. Mötərizənin içindəki ifadəni yerinə yetirdim. 47-dən 43 çıxdım. Elədi 4. 25-i də 4-ə vursam neçə edəcək? 100 edəcək. Bunu əzbər bilirik. Deməli, bu ifadənin cavabı nəyə bərabər imiş? 100-ə bərabər imiş. Yəni, cavab elədir B variantı. Baxırıq növbəti tapşırıqa, yəni ikinci tapşırıqa. Nə yazılıb burada? 2419 üstəgəl 2637 cəmini təxmini hesablamaq üçün hansı ifadədən istifadə etmək daha düzgün olardı? Fikirlərinizi izah edin. Uşaqlar, bir də oxuyuram. 2419 üstəgəl 2637 cəmini təxmini hesablamaq üçün, bizə demir, dəqiq hesabla, deyir, təxmini hesablamaq üçün hansı ifadədən istifadə etmək daha düzgün olardı, daha məntiqli olardı. Bunu tapacaq. Deməli, biz cəmi, fərqi, hasili, həmçinin qisməti təxmin etmə haqqında danışmışıq ətraflı şəkildə. O mövzuların izahına baxa bilərsiniz. İndi isə biz bu misala baxdıqda görürük ki, 2419 ilə 2637-ni toplasam, təxminən 5000-dən bir az böyük ədəd eləyəcək. Baxın, bir az böyük ədəd eləyəcək. Deməli, mənim bu təxmin etməmə yaxın olan cavab hansıdır? Baxan kimi görürəm ki, görürəm ki, B variantında yazıblar ki, 2000 üstə gəl 2500 eləyir 4500. Bu uyğun olmayacaq, çünki 5000-dən bir az böyük ədəd alacam mən. Və A variantında görürəm ki, yazıblar ki, 2500 üstə gəl 3000, bu da eləyəcək 5500. Bu da ki, təxmini cavaba yaxın deyil, dəqiq cavaba yaxın deyil, uzaqdır. Və C variantına baxıram, yazıblar ki, 2500 üstə gəl 2500 eləyir nə? 5000. Deməli, dəqiq cavaba daha yaxın olan cavab, təxmini cavab C variantı imiş. Davam edirik 3-cü sualla. Yazılıb ki, A, 4, 5, 6, 8, yəni belə bir ədəd verilib. Böl 344 ifadəsində A-nın yerinə hansı rəqəmlər yazılsa, qismət 2 rəqəmli olar. Deməli, qismət neçə rəqəmli olmalıdır? Qismət 2 rəqəmli olmalıdır. Və bizə deyir ki, A-nın yerinə hansı rəqəmi yazsan, hansı rəqəmləri yazsan, qismət həqiqətən 2 rəqəmli olar. 3 yazıram və başlayıram onu həll eləməyə. Uşaqlar, nə yazılıb? A, 4, 5, 6, 8, böl, 344. Aha, deməli, biz bu ədədi 344-də bölmək istəyirik, hətta belə yazıram və tapmağa çalışıram ki, A-nın yerində hansı ədədlər yazıla bilər. Uşaqlar, bizə nə lazımdır? Qismət 2 rəqəmli olmalıdır. Qismət 3 rəqəmli olmamalıdır, ha? Qismət 2 rəqəmli olmalıdır. İndi, baxan kimi görürük ki, bu bölünəndir, bu böləndir. Bölən neçə rəqəmlidir? 3 rəqəmlidir.
Deməli mən burada A'nın yerində bir rəqəmdir də. Bir rəqəm, üç rəqəm, yəni bir rəqəmi üç rəqəmə bölə bilmərəm. Və yaxud da ki, iki rəqəmi üç rəqəmə bölə bilmərəm. Amma üç rəqəmi, üç rəqəmi nədə də bölə bilərəm. Düzdür. Yəni ki, bölən neçədirsə, bölünənin əvvəlindən o qədər rəqəm götürürük və oxuyuruq. Tutaq ki, bu ədəd, və yazdığım bu ədəd 344-ə bölündü. Cavab düşəcək nəsə, düzdür? Və bundan sonra burada neçə dənə ədəd var? 2 dənə ədəd var, 2 dənə rəqəm var. Onlar da, yəni bunlar da böləcək və 2 dənə rəqəmdə bura yazacaq. Neçə rəqəmli ədəd yaranacaq? 3 rəqəmli ədəd yaranacaq. Bizə deyir ki, 2 rəqəmli ədəd yaransın. 2 rəqəmli ədədin yaranması üçün biz başa düşməliyik ki, bax burada yazdığımız bu 3 rəqəmli ədəd, baba bu işarə qoymuşam uşaqlar sizin üçün. Və bu 3 rəqəmli ədəd 344-ə bölünməməlidir ki, biz neynəməliyik? Təzədən 4 rəqəmli bir ədəd götürməliyik və bu 4 rəqəmli ədəd 3-ə bölünməlidir ki, 2 rəqəmli ədəd tapa bilək. Başa düşdük niyə? Əgər bu 3 rəqəmli ədəd götürdüyüm ilk 3 rəqəmli ədəd 344-ə tam bölünsə, cavabı yazacağım burada. Sonra da arxasına 2 dənə rəqəm əlavə edəcəm də 3 rəqəmli ədəd yaranacaq. Bizə də lazımdır 2 rəqəmli ədəd yaransın. Qismət 2 rəqəmli olsun. 2 rəqəmli olması üçün mütləq götürdüyüm o ilk 3 rəqəm, baba bu ardıcıl olaraq götürdüyüm o 3 rəqəm, yəni yaranmış bu ədəd 344-ə bölünməməlidir uşaqlar. Yəni 344-də nə olmalıdır? Balaca olmalıdır. Yaxşı, balaca olsa bölünməyəcək, düzdür. Və bu zaman mən məcburam gedim 6-nı da götürüm, 4 rəqəmli ədədi 344-də bölüm. 4 rəqəmli ədədi 344-də bölsəm, burada bir ədəd yazacağım. Sonra 8-i aşağı indirəcəm, alınmış ədədi də 344-də böləcəm, bir dənə ədəd yazacağım, olacaq 2 rəqəmli ədəd. Mənə elə gəlir ki, aydın oldu. İndi, biz başa düşdük ki, burada, yəni burada bu 3 rəqəmli ədəd ki yoxdur, o 344-də bölünməməlidir, düzdür? Yaxşı, mən A-nın yerində nə yazmalıyam ki, 344-də bölünməsin bu 3 rəqəmli ədəd? Nə yazmalıyam? 4 yazsam, 445 eləyəcək. 445, 344-də təbii ki, bölünür. Bizə lazımdır ki, bölünməsin. 3 yazsam, 345 eləyəcək. 345 də 344-də bölünür. 1 düşür, düzdür? Deməli, mən 3 də yaza bilmirəm. Bəs nə yazaram? A-nın yerində 3-dən kiçik ədəd yazaram uşaqlar. 3-dən kiçik ədəd yazaram. Yəni 2 yazaram, 1 yazaram, 0 yaza bilərəm? Yox, çünki 0-dan başlayan ədəd yoxdur. Mən A-nın yerində 3-dən kiçik ədəd yaza bilərəm. 2 yaza bilərəm, 1 yaza bilərəm. Yaxşı. Əgər mən bura 2 yazsam, 245 edəcək və 245 ədədi 344-də bölünməyəcək. Məcbur olacağam burdan neyəcəm? 4 rəqəmli ədəd formasında götürəcəm və oxuyacağım 2456. 2456-nı 344-də böləcəm. Sonra da davam edəcəm. 2 rəqəmli bir qismət yaranacaq. Başa düşdük. A-nın yerində 3-dən kiçik ədədlər yazılmalıdır. Yəni, cavab elədi B variantı. Lövhəmizi silək. Pozanı böyüdüm. Aha. Davam edirik. Üçüncünü də izah elədim. Keçirik dördüncü tapşırığa. Dördüncü tapşırıq da test formasındadır. Həll eləyəcək. Yazılıb ki, Nazilə 2005/5 misalını həll edərkən 0/5 bölmə addımına uyğun rəqəmi qismətə yazmağı unutmuşdur. Aha, Nazilənin cavabı düzgün cavabdan nə qədər fərqlənir? Gəlin birinci dəqiq cavabı tapaq, daha sonra Nazilənin cavabını tapaq və qismətlərin nə qədər fərqləndiyini tapaq. Yazıram 4. Deməli, misalımız necədir? 2005/5. Hesablayaq. Deməli, bu 2-nin içində 1 yoxdur da, düzdür. Deməli, 20 götürəcəm. 20-nin içində 5, 4 dəfədir. 4 dəfə 5-im 20 eləyir. Yazıram bura. 20-dən 20 çıxanda qalıq qalmır. Düzdür, 0 eləyir, qalıq qalmır. 0-ı aşağı indirirəm. 0-ı 5-ə böləndə 0 düşür. 0-ı 5-ə vurdum, 0 elədi. Çıxdım, yenə qaldı 0. Düzdür, 5-i aşağı indirirəm. 5-i 5-ə böləndə elədi 1, 1-i də 5-ə vursam 5 eləyəcək. Çıxsam, nə olacaq? Heç nə qalmayacaq. Yəni, 0 eləyəcək, qalıq qalmayacaq. Deməli, bu misalın dəqiq cavabı 401-dir. İndi keçin Nazilənin etdiyi addıma baxaq, etdiyi misala baxaq. Nə yazılıb? 2005/5. Nazilənin hesablama qaydasına uyğun şəkildə edəcək. Nə edirik yenə? 20-də 5, 4 dəfədir. 4 dəfə 5-im 20. Çıxdım,
Yəni 0-dan 0 çıxdım, 0, 2-dən 2 çıxdım, 0. Yəni ki, qalıq qalmadı da boş. Aha. Daha sonra nə etməliyik? 0-ı 0-ı aşağı endirməli idik. 0-ı bölməli idik 5-ə. Bax, belə. 0-ı bölməli idik 5-ə. Düzdür? 0-ı 5-ə böləndə eləyəcəydi nə? 0. Burada 0 yazmalı idim. Düzdür? Amma Nailə nə edib? 0-ı böl 5, yəni 0 böl 5 bölmə addımına uyğun rəqəmi qismətə yazmağı unutmuşdur. Yəni 0-ı 5-ə bölüb 0 yazmağı unutmuşdu. Neyini? Birbaşa gedib buradan 5-ə endirib aşağı. Görüb ki 0 5-ə bölünmür. Yazmağı unudub. 5-ə endirib aşağı. 5-i 5-ə bölüb eləyib nə? 1. 1-i də 5-ə vurub eləyib 5. 5-dən də 5 çıxanda eləyib 0. Bir də deyirəm. 0-ı endirib aşağı. 0-ı 5-ə bölüb, amma burada 0 yazmağı unudub uşaqlar, unudub. Başa düşdük, baxın, bu əməli, bu addımın cavabını yazmağı unudub. Yəni, 0-ı 5-ə bölüb, amma cavabı yazmağı unudub. Yəni, 0 yazmağı unudub. Təzdən 5-ə indirib aşağı, 5-i 5-ə bölüb eləyib 1, yazıb bura. 1-i 5-ə vurub 5, yazıb bura. 5-dən 5 çıxıb eləyib nə? 0, yəni qalıb 0. Yəni, Nazilə tapıb 41 cavabını, biz isə tapmışıq 401 cavabını və bizim tapdığımız cavab doğrudur. İndi deyir ki, Nazilənin cavabı düzgün cavabdan, Nazilənin cavabı düzgün cavabdan nə qədər fərqlidir? Yazılıb 10 dəfə 160 vahid, yoxsa 360 vahid. Vahidlə veriblər cavabı. Deməli, nə edəcəyik? Dəqiq cavabdan, yəni 401-dən çıxacam Nazilənin aldığı cavabı, yəni 41-i. Nə edəcək? Gəlin çıxaq. 1-dən 1 çıxıram. 0. 0-dan 4 çıxa bilmirəm. 4-dən 1 onluq qoydum, 10. 10-dan 4 çıxanda 6. Burada nə qaldı? 3 qaldı. Deməli, Nazilənin cavabı düzgün cavabdan nə qədər fərqlənir? 360 vahid fərqlənir. Nazilənin cavabı 401-dən 360 vahid kiçikdir uşaqlar. Cavab elədi C variantı. Yəqin ki, başa düşdü. Lövhəni silirəm. Artıq bilirsiniz də, lövhəni silə-silə istirahat edirəm. Aha. Keçək növbəti tapşırığa. 5-ci dəyik. Nə yazılıb? Bağlamadakı kitablar 12 şagirdin hər birinə, 12 şagirdin hər birinə 8 ədəd olmaqla paylandı. 4 kitabı isə artıq qaldı. Bağlamada neçə kitab var idi? Yazıram 5 və həll etməyə başlayıram. Uşaqlar, nə deyir bizə? Bağlamadakı kitablar, bilmirəm nə qədərdir, amma bilirəm ki, bağlamadakı kitablar 12 şagirdə paylanıb. 12 şagirdin hər birinə 8 ədəd olmaqla paylanıb. Yəni, hər bir şagirdə neçə kitab veriblər? 8 veriblər. 8 bir şagirdə, tutaq ki, 8 verdilər Günaya, 8 verdilər Elşənə, 8 verdilər Yusifə. Yəni, bu cür 12 şagirdin hər birinə 8-8 veriblər. Aydın oldu. İndi mən sizə sual verirəm. Deyək ki, bu 8-i buradan silim. Niyəsə belə silinmədi. Həll edirik. Deməli, bağlamadakı kitablar 12 şagirdin hər birinə 8 ədəd olmaqla paylandı. Yəni, hər şagirdə 8-8 kitab veriblər. Düzdür? Əgər bir şagirdə 8 kitab veriblərsə, 12 şagirdə neçə kitab veriblər? Mən. Şagirdlərin sayını, yəni 12-ni vuraram 8-ə. Yəni, nəyi taparam? 12 dənə 8-i taparam. Yəni, şagirdlərə verilən kitabları taparam ki, nə qədərdir? Daha sonra burada qeyd ediblər ki, 12 şagirdin hər birinə 8 ədəd olmaqla paylandı. Bəli, biz payladıq. Və yazıblar ki, 4 kitab artıq qaldı. Yəni, 12 şagirdin hər birinə 8-8-8-8 veriblər. Axırda da 4 dənə kitab artıq qalıb uşaqlar. Onu kimə paylasınlar? Qalıb elə də 8-8 veriblər uşaqlar. 4-ü qalıb qıraqda. Deməli, 4 dənə artıq... Niyə silinmədi bu? Aha, 4 dənə artıq kitab qalıb uşaqlar. Aydın oldu, bir də yazıram. Hər şagirdə 8 ədəd olmaqla kitablar paylanır. Bir şagirdə 8 ədəd paylanırsa, 12 şagirdə nə qədər paylanacaq? 12 dənə 8. Düzdür? Aha,
Bu oldu şagirdlərə paylanılan kitab və biz başa düşdük ki, 4 kitab artıq qalıb. Bu 4 kitabı da şagirdlərə payladıqları kitabların üstünə əlavə edərəm, eləyər ümumi kitabların sayı. Bərabər qoyub həll edərəm. 12-ni 8-ə vursam, eləyəcək neçə? 96. 96-nın üstünə də, baxın, bu 96 kitab paylanıb, 4 dənə kitab isə artıq qalıb. 96-nın üstünə, yəni paylanılan kitabların üstünə, paylanılmayan o 4 kitabı, artıq qalan 4 kitabı gələrəm və taparam kitabların ümumi sayını, yəni 100-ü. Deməli, neçə kitab var imiş? 100 kitab var imiş. Bu şəkildə yazacaqsınız, cavabda qeyd edəcəksiniz. Deməli, biz baxırdıq 5-ciyə. 5-ci də cavab oldu 100 kitab. Test formasında deyil, çalışma formasında da uşaqlar bu şəkildə yazacaqsınız və köçürəcəksiniz. Keçək 6-cıya. Yazılıb ki, 845 vur 6 hasili üçün vurmanın paylama xassəsini tətbiq edin. Tətbiq edərik, yaxşı. 845 vur 6 hasili üçün vurmanın paylama xassəsini tətbiq edirik. Deməli, ikinci vuruq olduğu kimi qalır. Birinci vuruğu nə edəcək? Mərtəbə qiymətlərini cəmi formasında yazacaq. Mötərizəni açıram. 845-də birinci nədir? 8-dir, düzdür. Nə mərtəbəsidir? Yüzlük mərtəbəsidir. Yüzlük mərtəbəsində duran ədədin mərtəbə qiyməti nədir? 800-dür. Yəni, mən bunu yazacağım. 800, üstə gəl 40, üstə gəl 5 formasında yazdım. Yəni, mərtəbə qiymətlərini cəmi formasında yazdım. Və vur 6, bərabərdir. İndi biz nə edəcəyik? Vurmanın paylama xassəsindən istifadə edib, mötərizənin xaricindəki ədədi, mötərizənin daxilindəki hər bir ədədə vuracaq. Yəni, 6-nı vuracaq 800-ə, 6-nı vuracaq 40-ə, 6-nı vuracaq 5-ə və toplayacaq. Vuraq. 6-nı vurduq 800-ə, üstə gəl, 6-nı vurduq 40-ə, üstə gəl, 6-nı vurduq 5-ə. Bərabərdir. 6-nı vurdum 800-ə neçə elədi? 4800, üstə gəl, 6-nı vurdum 40-a neçə elədi? 240, üstə gəl, 6-nı vurdum 5-ə neçə elədi? Bir dəqiqə qələmi düzəldim, hə? Elədi 30. İndi isə biz bunları nə edirik? Toplayıb cavabları yazırıq. 4800-ün üstünə 240 gəlsəm, eləyəcək nə? 5040, 5040-ın da üstünə 30 gəlsəm, eləyəcək 5070. Belə, 6-cı tapşırığı da həll etdik. Keçək növbətiyə. 7-ni oxuyuram. Pozanı götürüm, biraz sileyim, səliqəyə salım lövhəmi, həm istirahat edeyim. Uşaqlar 7-ci tapşırığa yazıblar ki, 26 vur 74 vur 30 hasilinin 70 mindən böyük və ya kiçik, deməli, böyük və ya kiçik olduğunu hansı təxminlərə görə söyləmək olar? Hansı təxminlərə görə söyləmək olar? Fikrinizi əsaslandırın. Hasili təxmin etmə haqqında danışmışıq. Bir çox yollar var. Yazıram 7 və bu ifadənin təxmini cavablarını tapmağa çalışacaq sizinlə bərabər. Təbii ki, üsullar çoxdur. 26 vur 74 vur 30. Təxmini bərabər. Biz öyrənmişik ki, vurma əməlində təxmin etmə edərkən, yəni ki, yuvarlaqlaşdırma da edə bilərik. Yəni, hər bir vuruğu yuvarlaqlaşdırıb bir-birinə vura bilərik və yaxud hər bir vuruğa ən yaxın olan vuruğu tapıb, alınmış ədədləri bir-birinə vura bilərik. Gəlin, birinci yuvarlaqlaşdıraq. 26-nı onluqlara qədər yuvarlaqlaşdırsaq, baxın, onluq deyəndə bura baxırıq, düzdür. Onluğun sağında 6 durub, 6 durduğu üçün onluqdakı ədədi bir vaydə artıracağım, eləyəcək 30. Sağdakı ədədə isə 0-dan əvəz edəcək, 0 olacaq. Vur. 74-ü onluğa qədər yuvarlaqlaşdıraq, deməli, təklik onluq. Onluğun sağına baxırıq. Nə durub? 4 durub. 4 durduğu üçün 7 bir vəyət artmayacaq, olduğu kimi qalacaq və 4-ün əvəzində 0 yazılacaq. Vur, 30 da olduğu kimi qalacaq. Niyə? Çünki yuvarlaqdır. İndi isə gəlin, bu ədədləri bir-birinə vuraq. Deməli, 30-u vursaq 70-ə, yuvarlaqda da sıfırlar nəzərə almadan vura bilərik də uşaqlar. 30-u vursaq 70-ə, 3-ü vurdum 7-yə, elədi nə? 21, yanında da 1, 2, 2 sıfırı yazdım. Vur 30. Bərabərdir. Yenə yuvarlaq olduğu üçün hər iki ədəd, yuvarlaqları saymıram. Burada təxmini bərabərlik qoymalıyıq. Qoyum, siz də belə yazarsınız uşaqlar. Yaxşı, çünki biz təxmin edirik cavabı. Yenə təxmini bərabər.
İndi 2100'ü vururuq 30'a. Hər ikisi yuvarlaq olduğu üçün sıfırları saxlayıram. 21'i vururam 3'ə. Neçə eləyir? 63. Yanında da 2100'də 2 dənə sıfır olduğu üçün 63'ün sonunda 2 dənə sıfır yazacağım. 30'un sonunda da 1 dənə sıfır olduğu üçün 1 dənə sıfır buraya yazacağım. Təxmini cavabımız elədi. 63.000. Və nə deyir bizə? 70.000'dən böyük və ya kiçik olduğunu hansı təxminlərə görə söyləmək olar? Təxmin elədim. Hər bir vuruğu yuvarlaqlaşdırdım. Təxmin elədim ki, təxmini cavabım 63.000 civarıdır. Deməli, 70.000'dən nədir? Kiçikdir. Başqa bir qayda da var. Öyrənmiş şey. Yadımıza salaq çoxludur qayda. Birini bu cür elədim, birini də başqa cür eləyirəm. Deməli, biz öyrənmişdik ki, hər bir vuruğa yaxın olan vuruğu tapırıq və bir-birinə vururuq, cavabı təxmin edirik. Yaxın vuruq tapma, dəqiq cavaba daha yaxın cavab tapma deməkdir uşaqlar. Bunu da öyrənmişdik. 26'ya yaxın olan vuruq hansıdır? Yəni 26'ya yaxın olan ədəd hansıdır? Ya 25 olacaq, ya da ki 30 olacaq, düzdür? Deməli, 26'ya yaxın olan 25'dir. Yazdım. 25 vur. 74'e yaxın olan hansıdır? Ya 75 olacaq ya da 70 olacaq. Təbii ki 75'dir. Və 30 da təbii ki həmişə kimi öz olduğu kimi qalacaq. Çünki yuvarlaqdır və bunu vurmaq daha rahatdır. Vuraq. 25'i 75'e vursaq. Neçə eləyəcək hesablayaq. Deməli 25'i vururuq 75'e. Eləyəcək. 1875. Aha, deməli 25-i vursam 75-ə eləyəcək 1875. Onu da vursam 30-a neçə eləyəcək? Təxmini cavab eləyirik. Təxmini cavabı tapırıq. Baxın, yuvarlaqdır. Sıfırı saxlayıb 3-ü vura bilərəm buna. Gəlin vuraq elə bəhtdən deyim, ucadan hesablayım. 3 dəfə 5-in 15. 5 yazdım, 1 yatdı. 3 dəfə 7-im 21, üstündə nə 1, 22, 2 yazdım, 2 yatda. 3 dəfə 8-im 24, üstündə nə 2, 26, 6 yazdım, 2 yatda. 3 dəfə 1-im 3, üstündə nə 2 gəldim, elədi 5. Deməli, burada da 0 yazmamışdım, o 0-ı da bura əlavə eləsəm, neçə elədi? 56.250. Fikir verdiniz? Cavab elədi 56.250. 56.250 təxmini cavabı da 70.000-dən kiçikdir. Həm bu cür eləyəndə kiçik oldu, həm də bu cür eləyəndə kiçik oldu. İki cür təxmin elədik, ikisi də düzdür uşaqlar. Bu təxmin etmə, baxın burada yazdığım təxmin etmə dəqiq cavaba daha yaxın olan təxmin etmədir. Yadınızda qalsın. Dəqiq cavaba daha yaxın olan təxmin etmədir. Vurma əməlinin hasilin təxmin etmə barəsində olan mövzumuzda bunu çox geniş izah eləmişəm. Baxa bilərsiniz ona da. Davam edirik. 8-ə baxırıq. Lövhəmizi təzdən açaq ən yaxşı. Daha doğrusu səhifəmizi təzdən açaq. 45-də idi də. Qələmimizin rəngini də qırmızı eləyək. Və neçəncidə idi uşaqlar? 6-cıda. Yox, 8-cidə. Hə. A-nın hansı qiymətində bərabərlik doğrudur? Bunu siz necə müəyyən edirsiniz? Bu haqda yazın. Uşaqlar, deməli yazılıb ki, 6 vur 125 bərabərdir. 6A, üstə gəl 6 vur 120. Yazıram bura. 8, nə yazılıb? 6 vur 125 bərabərdir. 6A, üstə gəl 6 vur 120. Uşaqlar, bura diqqət etsəz, görərsiz ki, 6A nə deməkdir? 6 vur A deməkdir də. Deməli, 6-nı vurublar A-ya. Üstə gəl yazıb, 6-nı vurublar 120-yə. Baxan kimi görürük ki, ikinci tərəfdə, yəni sağ tərəfdə ortaq vuruq var. Ortaq vuruq 6-dır, 6-dır. Yəni, buradakı 6 ortaq vuruqdur, düzdür. Deməli, ortaq vuruq 6-dır. 6-nı olduğu kimi saxlayıblar. 125-i necə yazıblar? Baxın, 125-in, yəni ikinci vuruğun 120-si buradadır. Neçəsi qalıb? 5-i qalıb da. Deməli, burada A-nın yerində nə olmalıdır? 5 olmalıdır. Yəni, bunu 6 vur 125-i yazıblar bu şəkildə. 6 vur 120 üstə gəl 5 formasında yazıblar. Və bunu açsam nə olacaq? 6 vur 120 üstə gəl 6 vur 5. Vurmanın paylama xassəsi. Fikir versəz, görərsiniz ki, 6 vur 120 burada var, burada var. 6 vur 5-in əvəzində isə nə yazıblar? 6 vur A yazıblar. Deməli, A nəyə bərabər imiş? 5-ə bərabər imiş. Haradan bildik? Çünki burada vurmanın paylama xassəsini tətbiq ediblər. 125-i mərtəbə qiymətlərinin cəmi formasında göstəriblər. Deməli, 100 ilə 20 toplayıblar 120. 120 üstə gəl 5 formasında yazıblar. Aydın oldu. Keçirik. Deməli, 8-in ikincisində nə yazıblar? 2 üstə gəl 5 vur 4 bərabərdir. 2A üstə gəl 5A. Aha.
Çox asandır uşaqlar. Yenə fikir verin. Deməli sağ tərəfdə 2 vur A yazıblar. Üstə gəl 5 vur A yazıblar. Deməli bu A nədir? Ortaq vuruqdur. Ortaq vuruq harda yazılır? Mötərizənin xaricində yazılır. Fikir verin. Nə yazılıb mötərizənin xaricində? 4 yazılıb. Deməli əvvəlcə 4-ü vurublar 2-yə, sonra da 4-ü vurublar 5-ə toplayıblar. Baxın. 4-ü vurublar 2-yə, yəni 2 vur A, 2 vur 4. Üstə gəl 5-i vurublar 4-ə. 5 A yazıblar. Deməli A nəyə bərabər imiş? A bu misalda 4-ə bərabər imiş. Gəlin yazaq, həll eləyək. Deməli yazıram. 2 üstə gəl 5 mötərizəni bağladım. Mötərizənin xaricində 4 yazdım. İndi isə bu misalı həll eləyək. 4-ü vururam mötərizənin içindəki ədədlərə. Yəni 2 vur 4 üstə gəl 5 vur 4. Bərabər. 2-ni 4-ə vurdum 8. Üstə gəl 5-i vurdum 4-ə elə də 20. Toplayanda da eləyəcək 28. Deməli A nəyə bərabər imiş? 4-ə bərabər imiş. A nəyi göstərirmiş? Ortaq vuruğu göstərir imiş. Belə. Məncə başa düşdüz. Silək. İstirahət zamanı. Sildim. Növbəti tapşırığa baxırıq. Deməli 8-i işlədik. İndi isə keçirik 9-a. Nə yazıblar? Deməli 4651 vur 1000 hasilinə uyğun ədəd necə oxunur? Biz əvvəlcə vuraq, sonra oxuyaq. Yazıram 9. 4651-i vururam 1000-ə. 1000 yuvarlaq da düzdür. Nə var vurmağa? 4601-i yazıram. 3 dənə sıfırı da sonuna əlavə edirəm. İndi bu ədədi oxumaq istəyirik. Ədədi oxumaq üçün biz neyinirdik uşaqlar? Ədədi siniflərə ayırırdıq. Siniflərə ayırmaq üçün sağ tərəfdən 300 qruplaşdırırdıq. Yəni 3 ədəd qruplaşdırırdıq. Düzdür? Deməli sağdan sola doğru 3 ədəd. Təkliklər sinifi, minliklər sinifi və milyonluqlar sinifi. Hər bir sinifin adını bildim. Deməli ədədi oxuyanda necə deyirdik? Birinci ən böyük sinifdən başlayırdıq. Ən böyük sinifdəki ədədi oxuyurduq. 4, nə? Milyon. Sonra 651, nə? 1000. Bitti. Təkliklər sinifin adı da deyilmirdi. Yaxşı, bu oldu bizim ədədin oxunuş qaydası. Cavab oldu nə? B variantı. 4651000. Təkliklər sinifin də adını demirdik uşaqlar. Qaydamız buydu. Keçdik ona. Yazılıb ki, ifadələrin qiymətini tapın. Tapaq da nə var ki, bunu tapmağa düzdür. Sadəcə bilməliyik ki, verilən ifadədə birinci hansı əməllər yerinə yetirilməlidir. Biz bilirik ki, əgər mötərizə varsa birinci mötərizəni yerinə yetiririk. Daha sonra qüvvət varsa qüvvəti yerinə yetirdik, qüvvətə yüksəltməni yerinə yetirdik. Əgər onlar da yoxdursa və yaxud da ki, onlar var, onları yerinə yetirdik. Daha sonra vurma bölmə varsa vurma bölməni yerinə yetirdik. Daha sonra da toplama çıxmanı yerinə yetirdik. Bu misala baxanda da nə görürük? Vurma, bölmə və toplama. Çıxma, bölmə, toplama, yenə bölmə görürük. Deməli, birinci bölmə əməllərini yerinə yetirməliyik. Yəni, bundan bunun cavabını tapmalıyıq. Yazıram. Bərabər qoyuram, altdan yazıram. 300 çıx, 96-nı 24-də bölsəm, edəcək 4. Üstə gəl, 96-nı da 12-yə bölsəm, düşəcək 8. Cavab edəcək 8. Bərabərdir. 300-dən 4 çıxsam, 296. Üstünə 8 gəlsəm, edəcək 304. Deməli, bu ifadənin cavabı 304 imiş. Davam edək, növbəti misal yazaq. Yazıblar ki, 150 üstə gəl, 100 böl 4. Vur 255. Bərabərdir. Biz bilirik ki, vurma, bölmə, toplama varsa mütləq birinci vurma bölmə edilməlidir. Amma vurma bölmədə, yəni ki, konkret deyilmir, vurmanı birinci elə, ya bölməni elə, belə şey demirlər. Vurma bölmə verilibsə, ardıcıllıqla yerinə yetirməlisiniz. Yəni, birinci bölmə gəlirsə, bölməni yerinə yetirməlisiniz. Vurma gəlirsə, vurmanı yerinə yetirməlisiniz. Nə yazıram? 150 üstə gəl. Birinci nə gəlib? 100 böl 4 gəlib. 100-ü 4-ə bölsəm nə eləyəcək? 25 eləyəcək. Sonra nə yazıblar? Vur 255. Bərabərdir. 150 üstə gəl. 25-i vuracaq 255-ə və yaxud 255-i vuracaq 25-ə. Gəlin vuraq.
5 defa 5'im 25. 5 yazıram 2 yatta. 5 defa 5'im 25. Üstüne 2 27. 7 yazıram 2 yatta. 5 defa 2'im 10. Üstüne 2 12. Yazdım. Nikeçe vuram. 2'ni vurdum 5'e 10. 0 yazıram 1 yatta. 2'ni vurdum 5'e 10. Üstüne de yanımda kalan 1'i geldim 11. 1 yazıram 1 yatta. 2'ni vurdum 2'ye 4. Üstüne de 1 geldim yine de 5. Toplayalım. 5, 7'nin üstüne 0, 7, 2'nin üstüne 1, 3, 1'nin üstüne 5, 6. Deməli cavab, yəni ki bu vurmanın cavabı neçə elədi? 6375 etdi. İndi isə 150 ilə bu ədədi toplasaq neçə eləyəcək uşaqlar? Gəlin toplayaq. Yəni, onu da 6-6 yazacağım, sizin üçün toplayacağım. 5'in üstüne 0, 5. 7'nin üstüne 5, 12. 2 yazıram, 1 yatta. 3'ün üstüne 1, 4. 4'ün üstüne 1, elədi 5. 6 da olduğu kimi qalacaq. Deməli, toplayanda cavabımız neçə elədi? 6525 etdi. 6525 etdi. Bu da oldu ifadənin cavabı. Onuncunu da etdik. İndi isə keçirik 11-ciyə. Verilən ədədləri rum rəqəmləri ilə yazın. Rum rəqəmlərini bilirik də. Bir də xatırlayaq mı? Xatırlayaq. Əslində əzbər bilməlisiniz artıq bunu. Deməli, bu nə idi? 1 idi. I hərfi 1-i göstərirdi. Bu nə idi? V hərfi 5-i göstərirdi. X hərfi 10-u göstərirdi. C hərfi 100-ü göstərirdi. D hərfi 500-ü göstərirdi. M hərfi də 1000-i göstərirdi. Artıq ədədləri xatırladıq. İndi isə bunları həll edək. Nə yazılıb? 58. Yan su içim. 58-i rum rəqəminə göstərmək istəyirəm. Amma mən 50-ni yazmamışam burada. Deməli, 1-i yazmışam, 5-i yazmışam, 10-u yazmışam, 50-ni yazmamışam. 50 də L-dir uşaqlar. Aha. 58-i necə tapa bilərəm? Fikir verir sizə, burada rum rəqəmləri verilib də. İzah eləmişəm. Bu mövzuya diqqətlə baxsanız, həmin videonu izləsəz, yəni biləcəksiniz, hamısını biləcəksiniz. Ona görə mütləq baxın. Deməli, baxıram, burada olan ədədlərdən istifadə edib 58-i. Düzeltməliyim, yaratmalıyım. 50 var mı? Var. Yazdım bura. 8-i necə yaza bilərim uşaqlar? Fikirləşirəm ki, 8-i 5-in üstünə 3 gəlməklə yaza bilərəm. Yəni, 3 dənə 1 gəlməklə yaza bilərəm. 50, sonra 5, 5-in yanına 3 dənə 1. Aha. Ədədlər sağa doğru. Fikir verirsiniz, böyük ədədin sağında kiçik ədədlər yazılıb da sırayla kiçilə-kiçilə gedib. Belə deyim də 5 idi, 1 olub, 1 olub, 1 olub. Düzdür. Deməli, belə olduğu halda toplayırdıq. 50-nin üstünə 5, 55. 55-in üstünə 1, 56. 56-nin üstünə 1, 57. 57-nin üstünə 1, 58. Deməli, 58 bu cür yazılır. Keçirik növbəti misala. 69. 69-u almaq üçün fikirləşməliyəm ki, 60-ı nə cür ala bilərəm mən? 60 yoxdur axı burada, düzdür. Amma mən 60-ı hansı ədədlərdən istifadə edib ala bilərəm? Siz deyə bilərsiniz ki, mən 10 dənə 60, 6 dənə 10 yazında toplayarsınız. Biz də bilirik ki, rum rəqəmləri ilə yazanda bir dənə ədəddən maksimum, yəni 3 dəfə yaza bilərik, 3 dəfədən artıq yaza bilmərik. Yaxşı, ardıcıl olaraq 3 dəfədən artıq yaza bilmərik. Məsələn, belə yaza bilmərəm. Üçüncü, üç dənə olmalıdır. Dörd dənə ola bilməz. Yaxşı, bunu da xatırladıq. Yəni, 6 dənə 10 yaza bilmərəm. Bəs necə ala bilərəm? 60-a yaxın olan ədədlər hansılardır? 50-dir, bir də 10-dur. Yəni, 50-nin üstünə 10 gələrəm. Düzdə edir 60. Üstə gəl 10 yazmaq istəyirəmsə, mən 50-nin sağında mı onu yazmalıyam, solunda mı? Əgər solunda yazsam, 50-dən onu çıxacam. Amma sağında yazsam, 50-nin üstünə 10 gələcəm. Deməli, bu cür yazılmalıdır. İndi fikirləşirəm ki, 9-u nə cür yazarım? 9-u yazmaq üçün uşaqlar nə edirəm? 5-in üstünə 4 dənə 1 gələ bilərəm. Düzdür, belə yaza bilərəm. Amma biz bilirik ki, bir dənə ədədi yanaşı, yəni ardıcıl olaraq 3 dəfədən artıq yazmaq olmaz. Bu düz deyil. Bəs necə yaza bilərəm? 10-dan 1 çıxaram, düzdür. 10-dan 1 çıxsam 4 eləyəcək. Yaxşı. İndi, onu yazdım bura. Mən bu 1-i hansı tərəfdə yazmalıyım? Onun sağında yoxsa solunda? Təbii ki, solunda yazmalıyım. Solunda yazsam, daha doğrusu 1-i solunda yazsam, 1-i onun sağında yazsam toplayaram, solunda yazsam çıxaram. 1-i yazdım onun solunda. İndi oxuyaq. 50 üstə gəl 10. Elə də 60. Burada nədir? 1 və 10 var. Ondan da 1 çıxaram, eləyir 9. 60-ın üstünə 9 gəlsəm, eləyəcək 69. Keçək növbəti misala. 350 yazıblar. 350-ni almaq üçün fikirləşirəm ki, 300. Nə? 3 dənə 100.
300 yoxdur ki, amma 100-lər var da c. Deməli 3 dənə 100-ü yaza toplaya bilərəm. Topladım. 50-dəki hazır var da burada baxın. 50-ni də yazdım bura. Elə də 350. Keçən növbəti ədədə 7. 7-ni yazmaq üçün nə edə bilərəm mən? Deməli 7-ni yazmaq üçün 5 yazaram. Və 5-in sağında 2 dənə 1 yazaram. Toplayaram. 5-in üstünə 1 gəldim. 6. 6-ın üstünə 1 gəldim. Elə də 7. Növbəti misala baxaq. 111. Mən 111-i necə ala bilərəm? 100-üm var, var. Yazdım bura. 10-um var, var. 100-ün üstünə 10 da gəldim. Elə də 110. 1-im var, var. 1-i də yazdım 10-un sağına və bütün ədədləri topladım. 100-ün üstünə 10. 110. 110 da üstünə 1. Elə də 111. 10-cu, 11-ci tapşırığımız da bitdi. Keçirik növbəti tapşırığa. İkinci tapşırıqla davam edirik. Çox az qalıb. Deməli, vurma əməlinə aid bir misalda vuruqlardan biri. Düzgün oxuyaq. Vurma əməlinə aid bir misalda vuruqlardan biri 4 dəfə artırılmışdı. Aha. Hasilin eyni olması üçün ikinci vuruğu necə dəyişmək lazımdır? Nümunə üzərində yazıb göstərin. Yaxşı. Biz vurma əməli ilə bağlı qaydaları keçmişik, izah da vermişik. Biz bilirik ki, baxın, vuruqlardan birini neçə dəfə artırıramsa, hasil həmin dəfə artacaq. Vuruqlardan birini neçə dəfə artırıramsa, hasil də həmin dəfə artacaq. Yəni, vuruqlardan birini neçə dəfə artıracaqsa, hasil də həmin dəfə artacaq. Yaxşı, məsələn, yazıram bura 3 vur 2, elədi nə? 6. Mən 3-ü 2 dəfə artırsam, eləyəcək 6, düzdür. 6 vur 2 neçə eləyəcək? 12. Mən 3-ü neçə dəfə artırdım? 2 dəfə artırdım. Fikir verin hasilə, hasil də 2 dəfə artdı. Deməli, vuruqlardan birini neçə dəfə artırıramsa, hasil də o qədər artır, dəyişir. Bizə deyir ki, burada vurma əməlinə aid bir misalda vuruqlardan birini 4 dəfə artırılmışdır. Deməli, vuruqlardan biri 4 dəfə artırılıbsa, hasil də nəyəcək? 4 dəfə artacaq. Düzdür, qaydamıza uyğun, yəni ki, o məna çıxır da buradan. Sonra deyir ki, hasilin eyni olması üçün, aha, burada bir şərt qoyur bizə. Hasilin eyni olması üçün, yəni dəyişməməsi üçün, baxın, vuruqlardan birini 4 dəfə artıracağıq, amma hasil dəyişməməlidir. Olduğu kimi qalmalıdır yeni misalda. Deyir ki, hasilin eyni olması üçün ikinci vuruğu necə dəyişmək lazımdır? Bunu tapmaq lazımdır. Biz də qayda öyrənmişik. Əgər vuruqlardan birini neçə dəfə artırıramsa, hasilin dəyişməsini istəmirəmsə, digər vuruğu da həmin dəfə azaltmalıyam. Biz bu qaydanı öyrənmişik. Bir də təkrar edirəm. Vuruqlardan birini neçə dəfə artırıramsa, hasilin dəyişməsini istəmirəmsə, bu zaman mütləq digər vuruğu da həmin dəfə azaltmalıyam. Nə deməkdir bu? Yazıram və göstərirəm. Deməli, neçənci misaldayıq? 12-ci misaldayıq. Tutaq ki, yazıram bura 40 vur 20. Bərabərdir 800. Düzdür. Mən birinci vuruğu 4 dəfə artırıram. Artırdım. Neçə elədi? 160. Və deyirəm ki, 160-ı yenə elə bir vuruğa vurmalıyam ki, elə bir ikinci də vurmalıyam ki, mənim nəyim uşaqlar? Hasilim dəyişməsin. Olduğu kimi qalsın. Yəni 800 olaraq qalsın. Mən ikinci vuruğu necə dəyişməliyəm ki, 160-ı həmin ədədə vurduqda 800 eləməlidir. Biz də bilirik ki, vuruqlardan birini neçə dəfə artırırsansa, hasilin dəyişməsini istəmirsənsə, digər vuruğu həmin dəfə azaltmalısan. Yəni, bunu 4 dəfə artırmışsansa, digər vuruğu, yəni 20-ni 4 dəfə azaltmalısan ki, hasil dəyişməsin. Əvvəlki kimi qalsın. 20-ni 4-ə böləndə neçə edir? 5. 160-ı da 5-ə vurduqda 800 edir. Qaydamız həqiqətən də doğru oldu. Deməli, biz ikinci vuruğu nə eləməliyik? Yəni, cavabı deyirəm. İkinci vuruğu nə eləməliyik? 4 dəfə azaltmalıyıq ki, hasil dəyişməsin. Yaxşı nümunə də yazdım, sizə izah elədim. Burada da deyib ki, nümunə yazın, yazdıq. Bir də deyirəm uşaqlar, vurma əməlinə aid bir misalda vuruqlardan birini 4 dəfə artırılmışdır. Hasilin eyni olması üçün ikinci vuruğu necə dəyişmək lazımdır? İkinci vuruğu da 4 dəfə azaltmaq lazımdır. Yəni, digər vuruğu neçə dəfə artırıramsa,
hasilin dəyişməsini istəmirəmsə, ikinci vurğu da həmin dəfə azaltmalıyam. Qayda budur. Biz vuruqlardan birini 4 dəfə artırdığımız üçün və hasilin dəyişməsini istəmədiyimiz üçün növbəti vurğu 4 dəfə azaltmalıyıq. Cavabımız budur. Baxırıq 13-cü tapşırığa. Nə yazılıb? Bölmə əməlinə aid bir misalda qismət 4. Böləni ilə bölünənin cəmi isə 25-dir. Bölən və bölünəni tapın. Məsələni tam hissə modeli ilə həll edin. Yaxşı. Tam hissə modeli ilə həll edəcəyik. Baxırıq 13-ə. Deməli, bir iki şey var, bir iki məlumat var ki, onları dərk eləmək lazımdır. Deməli, uşaqlar, nədən danışırıq biz burada? Bölünənlə böləndən danışırıq. Yazıram bölünən və bölən. Bunlardan danışırıq. Aha. Bizə deyir ki, bölmə əməlinə aid bir misalda qismət 4 bölən ilə bölünənin cəmi isə 25-dir. Qismət 4-dür, bölən ilə bölünənin cəmi isə, bölən ilə bölünənin cəmi isə, uşaqlar, neçədir 25-dir? Mən sizə bir dənə nümunə yazım, izah edeyim, sonra burada göstərəcəm. Tutaq ki, yazıram. Nə yazım? 6 böl 2 yazdım. Elədi nə? 3. Düzdür. Bölünən, bölən, qismət. Uşaqlar, fikir verin. Bölünən, böləndən neçə dəfə çoxdur? 3 dəfə çoxdur. Yəni, qismət qədər çoxdur. Aydın oldu, nə demək istədiyim? Bölünən, böləndən 3 dəfə çoxdur. Yəni, mən 2-ni 3-ə vursam, 3 dəfə artırsam, eləyəcək 6. Başa düşdük nə demək istədiyimi? Yəni, burada nə yazıblar? Bölmə əməlinə aid bir misalda qismət 4-dür. Aha, bölən ilə bölünənin cəmi isə 25-dir. Mən qismətin 4 olduğunu bilirəmsə, başa düşməliyəm ki, bölünən, böləndən 4 dəfə çox olmalıdır. Bölünən, böləndən qismət dəfə çox olmalıdır. Yəni, 4 dəfə çox olmalıdır. Aydın oldu, ona görə bu nümunəni yazdım ki, siz başa düşəsiniz. İndi. Bölən nədir bilirəm? Bilmirəm. Boş xanadır. Deyir tam hissə modeli ilə yazında. Amma mən bilirəm ki, qismət 4-dür. Qismətin 4 olduğunu bildiyim üçün başa düşürəm ki, bölən. Daha doğrusu bölünən, bax bu ədəd bölünən, böləndən qismət dəfə çoxdur. Yəni 4 dəfə çoxdur. Yaxşı? Deməli, bölünən, böləndən 4 dəfə çoxdur. Yəni necə damadır? 4 damadır. Yazdım. Və bizə deyir ki, bunların cəmi, yəni bölünənlə bölənin cəmi neçədir? 25-dir. İndi isə bu misalı həll etməyə nə var ki? Əsas odur məntiqi başa düşündə uşaqlar. Həll edək. Neçə dama var? 1, 2, 3, 4, 5. 5 dənə dama var. 25-i böləcəm 5 damaya, tapacağım 1 damanı. Yəni 1 dama bərabərdir 25-i böləcəm 5 damaya. 1 dama bərabərdir 25-i 5-ə bölsəm neçə eləyəcək? 5 eləyəcək. Deməli 1 dama 5 imiş. Yəni bölən neçə imiş? 5 imiş. Yazdım. Bax buradan yazıram sizin üçün təkrar. Bölən 5 imiş. Bəs bölünən neçədir? Bölünən neçədir uşaqlar? 1, 2, 3, 4. 4 dənə 5-dir. Yəni 20-dir. Həm də bizim burada qaydamız var axı. Bölünən, böləndən 4 dəfə çoxdur. Yəni qismət dəfə çoxdur. Deməli, mən 5-i 4-ə vursam, tapacam bölünən. Yəni 20-ni. Tapdım. Həqiqətən də burada 5, 5, 5, 5, 4 dənə 5, 20 edəcək. Yaxşı uşaqlar, keçək sonuncu tapşırıqa. Səhifəni bir də açıram. Nəhayət ki, sonuncu tapşırığa çatdıq. Yazılıb ki, əvvəlcə qisməti təxmin edin, sonra bölmə əməllərini yerinə yetirin. Deməli, birinci təxmini cavablar yazmalıyıq, sonra da dəqiq cavablar yazmalıyıq. Aha, yazaq. Deməli, bir qoyuram, birinci təxmini cavabı yazacam. Deməli, 320.284-ü bölüb 4-ə. Deməli, mən fikirləşirəm ki, 320 mini 4-ə bölsəm, neçə eləyəcək təxmini? 320 mini 4-ə bölsəm, təxmini cavab neçə eləyəcək? Aşağıda təxmini cavabı yazın. Baxın, yazıram belə, 320 mini bölürəm 4-ə, təxmini cavab neçə eləyəcək? 32-ni 4-ə böləndə eləyəcək 8, yanda da neçə 0? 1, 2, 3, 4, 4 dənə 0. Eləyəcək təxmini 8
4 tane 0 dedik de 1, 2, 3, 4, 5, 4 tane 0. Yani 80 min eləyəcək. Düzdür. Mən 320 mini bölsəm 4-ə təxminən 80 min eləyəcək. Deməli təxmini cavab budur. İndi isə gəlin dəqiq cavabı tapaq və yuxarıda yazaq. 320 min 284-ü böləcəyik 4-ə. Təxmin etmə müxtəlif cür ola bilər uşaqlar. Siz başqa yollarla da təxmin eləyə bilərsiniz. Öyrətmişik. Qisməti təxmin etməyə baxa bilərsiniz. O mövzuya baxa bilərsiniz. Yaxşı? Yazaq. 32-də 4, 8 dəfədir. 8 dəfə 4-üm 32. 0-ı aşağı yazdıq. 0-da 0-ı 4-ə böləndə 0 düşür. 0-ı 4-ə vursam eləcə 0 çıxdıq, heç nə qalmadı. 2-ni aşağı endirdik. 2-də 4 yoxdur. Deməli mən 2-də 4 olmadığı üçün bura bir 0 əlavə edirəm. 8-i aşağı endirirəm. 28-də 4 7 dəfədir. 7 dəfə 4-üm 28. 28 və bunları çıxdım. 0 elə də qalıb qalmadı. Sonra nə edirəm? 4-ü aşağı endirirəm. 4-də də 4 bir dəfədir. Bir dəfə 4-üm 4. Çıxdım elədi nə? 0. Deməli dəqiq cavab neçə elədi? 80071. Yazıram. Amma təxmini cavabımız da 80000 elədi. Gördünüz? Təxminən yəni ki onlar bir-birinə həqiqətən də yaxındır. İndi keçək növbəti misala. İkinciyə baxırıq. 2 qoyuram, yazıram. Yazılıb ki 52260 52260 böl 26. Dəqiq cavabı da tapacağıq, təxmini cavabı da tapacağıq. Deməli bunu necə hesablaya bilərik uşaqlar? (gülüyor) 52000-i bölərik nəyə? 26-ya. Cavabı taparıq, təxmini hesablayarıq və yaxud 52200-ü bölərik 26-ya və yaxud başqa qaydalar da var. 26-nı, yəni böləni yuvarlaqlaşdıraraq onluqlara qədər. Eləyər nə? 30. Yazdım bura 30. Niyə? Çünki onluqlara qədər yuvarlaqlaşdırdıqda onluğun sağında 6 durduğu üçün bu bir bayda artacaq, eləyəcək 30. Bunu isə 52000 formasında yazaram və bir-birinə bölərəm. Təxmini cavabı taparam. Yəni bu cür də eləmək olar. Gəlin bölək və təxmini cavabı tapaq. Deməli, 52-nin içində 30 bir dəfədir. 52-dən 30 çıxsam neçə edəcək uşaqlar? Eləyəcək 22. Daha sonra 0 aşağı indirəcəm 220. 220-nin içində 30 neçə dəfə olacaq? Gəlin çubuqlu bölüm, sonra silərəm. Elə sizin üçün. 52-nin içində 30 bir dəfə oldu. Çıxdım neçə elədi? 22. 22-nin yanına 0 indirdim. 30 neçə dəfə olacaq? 8 dəfə ola bilməz. Deməli 7 dəfədir. 7 dəfə üçün 21 eləyirəm. Ona görə 210. Çıxdım qaldı 10. Onun aşağısına 0 indirdim. Neçə elədi? 3 dəfə düşəcək 90. Çıxdım qaldı 10. Aha 0 aşağı indirdim. Elədi 100. 100-ü də 30-a bölsəm yenə 3 düşəcək, 90 eləyəcək və qalıq 10 qalacaq. Deməli uşaqlar 52000 götürməyə bilərik. Götürə bilərik bunu 52200 formasında. Yəni bu cür də təxmin eləyə bilərik. Çünki qalıqdan alındı axı ona görə. Yəni 52200 formasında indi hesablayaq. Silək bunu. Aha, yazıram. 52200. İndi isə 52200-ü böləcəyik 30-a. Görək neçə eləyir. 52-nin içində 30 bir dəfədir. Çıxdım elədi nə? 22. Sonra 2-ni aşağı indirdim elədi 222. 222-nin içində 37 dəfədir. Eləyəcək 210. Çıxsam eləyəcək nə? 2-dən 1 çıxdım elədi 1. Burada qaldı 0. Aha, elədi 12. 12-nin də deməli sonuna 0-ı indirirəm, eləyir 120. 120-ni də 30-a bölsəm, eləyəcək 4. 4 dəfə 30-um eləyir 120. Çıxdım, qaldı 0. Buradakı 0-ı da sona əlavə eləsəm, eləyəcək 1740. Deməli, təxmini cavab neçə aldım uşaqlar? Təxmini cavab 1740 aldım. Nəyi nəyə böldüm? 52200-ü böldüm 30-a. Yaxşı, 52200-ü böldüm 30-a. Burada yazıram hətta. Dəqiqə. 52200-ü böldüm 30-a. Neçə elədi uşaqlar? 52200-ü böldüm 30-a. Elədi 1740. 52200-ü
200'ü böldüm 30'a. Elədi 1740. Yazıram bura 52200 böl 30. Elədi 1740. Birinci elədi qalıqla düşdü. Gördük ki alınmır belə. Neynədik? 52200 yuvarlaq ədədini götürdük və 30'a böldük. Tapdıq təxmini cavabı. Biz bunları öyrənmişik də sizlə. Böləni yuvarlaqlaşdırırıq. Bölünəni isə qalıqsız bölünə biləcək. Yəni, bölənə qalıqsız bölünə biləcək yuvarlaq ədəd götürürük. O dərsə qulaq asanlar bunu əzbər bilirlər. Deməli, bölünəni yuvarlaqlaşdırırıq. Yuvarlaqlaşdırdıq 30 elədi. Bölünəni isə yuvarlaqlaşdırdığımız bölənə bölünə biləcək qalıqsız bölünə biləcək yuvarlaq ədəd götürməliyik. 52000-i götürdüm, gördüm ki 30-a böləndə qalıqla alındı. Deməli bu deyil. 52200-ü götürdüm. Aha. Tam bölündü. Deməli 1740 ola bilər. İndi gəlin dəqiq bölək. Görək dəqiq cavab neçə eləyəcək. 52260-ı böləcəm 26-ya. Yəni bir də deyirəm, təxmin etmənin müxtəlif üsulları var. Qismətdə təxmin etməyə baxıb həmin mövzunu təkrar etmiş olarsınız. 52-nin içində 26 neçə dəfədir uşaqlar? 2 dəfə deyil. Aha, çünki 2 dəfə 6 12 eləyir. 2 yazıram bir yadda. 2 dəfə 2 4 4-ün üstünə 1 elədi 5. 52. Aha, çıxdıq. 2-ni aşağı indirdik. 2-nin içində 26 yoxdur. Bura bir 0 atıb 6-nı aşağı indirirəm, eləyir 26. 26-nı da 26-ya böləndə eləyir 1. Daha sonra 1-i vururuq 26-ya, eləyir 26. 26-dan 26 çıxanda da nə eləyəcək? 0 qalıq qalmır. Bu 0-ı da nə eləyirəm? Ədədin sonuna yazıram. Deməli, dəqiq cavabı nə elədi? 2010 elədi. Həqiqətən də dəqiq cavabla təxmini cavab bir-birinə yaxındır. Təxmin etmənin qaydasını yadınıza salın uşaqlar. Qismətə təxmin etmək üçün mütləq böləni yuvarlaqlaşdırmalıydıq və bölünəni də yuvarlaqlaşdırdığımız o bölənə bölünə biləcək, tam bölünə biləcək yuvarlaq ədəd götürməliyik. Bayaq 52000 götürdük, 52000 30-a qalıqla bölündü. Deməli, bu deyil. Sonra nə edim? 52200-ü götürdüm. Amma gördüm ki, 52200 30-a tam bölündü. Deməli, təxmini cavab bu ola bilər. Və sonra dəqiq cavabı tapdıq ki, 2010 elədi. 2010-da 1740-dan bir-birinə yaxındır. Yəni ki, təxmini cavabımız, dəqiq cavabımız da yaxındır. Belə, qisməti təxmin etdik. İndi isə keçək növbəti, yəni sonuncu misala. Aha. Nə yazılıb uşaqlar? Belə bir ədəd verilib. 3 yazıram və həll edirəm. 32000 min deyil daha doğrusu. 320016 320016 böl 16. Biz bunu hesablamalıyıq. Hesablayaq. Deməli, mən düşünürəm ki, 32000, yox, daha doğrusu 320000-i bölərəm 16-ya. Gəlin bölək. 320000-i bölərəm 16-ya və təxmini cavabı taparam. Tapaq. Təxmini cavabı taparam. 320000-i 16-ya böləndə 32-nin içində 16 2 dəfədir. Sıfırları da yanına yazacağam. Deməli, 320000-i 16-ya böldükdə təxmini cavab 20000 edir. Aha, təxmini cavabı tapdıq. İndi gəlin dəqiq cavabı hesablayaq. 32000. Yenə 32000 dedim. 320000 uşaqlar oxuyanda 320000 oxuyuruq bunu. 320000 16-nı bölürük 16-ya. Axıra yaxındır, oxuya bilmədim. Deməli, 320000-i bölürük 16-ya. Bölək. 32-nin içində 16 2 dəfədir. 16-nı vurduq 2 elədi nə? 32. 32-dən 32 çıxanda 0 eləyir, qalıq qalmır. Daha sonra bu 2 0 ilə birbaşa bura yazıram. Çünki onsuz da 0-a bölsəm 0 yazacağam bura. Sonra 1-i aşağı endirəcəm. 1-də 16 olmadığı üçün bir dənə 0 bura atacağam. 6-nı aşağı endirəcəm. Eləcə 16. 16-nın içində də 16 bir dəfədir. Cavab elədi nə? 20001. Fikir verin uşaqlar. Tapdığımız təxmini cavabla dəqiq cavab bir-birinə çox yaxındır. Arada bircə dənə fərq var. Aydın oldu. Təxmin etmənin müxtəlif üsulları var. Mütləq o dərsləri izləyin, yadınıza salın. Yəni, böləni, qisməti təxmin etmə zamanı, böləni, neynirik? Qisməti təxmin etmə zamanı, böləni mütləq, ya yuvarlaq götürürük, ya da olduğu kimi saxlayırıq. Bölünəni isə mütləq həmin bölənə bölünə biləcək tam ədəd formasında götürürük. Yəni, qalıqsız cavab alınmalıdır. Bölünəni elə götürməliyik ki, həmin ədədi, yəni bölünəni bölənə böldükdə qalıqsız bir cavab alınsın. Aydın oldu. Ümid edirəm ki, aydın oldu. Nəhayət özünü qiymətləndirmə
səhifəsində olan, daha doğrusu 45-ci səhifədə olan tapşırıqları işlədik, bitirdik. Növbəti səhifələrin izahında görüşərik uşaqlar. Sağ olun, hələlik.